Herkese salam, kanalıma hoş gelmişsiniz. Aparıcı Vüsalə Kərimovanın başına iş gəlib. Onun başına dəmir boru düşüb. Yaşama meydan oxuyan mən. Allah çox böyükdü. Qorudu məni, ölümdən döndüm. Sağ tərəfim alnımdan bundan sonra böyük bir çapıqla çıxacaq qarşınıza. Olsun, daha betəri ola bilərdi. Şükür bu halıma. Qeyd edək ki, Vüsalə Kərimovanın başına dəmir boru düşüb və nəticədə alnı yarılıb, tikiş atılıb, Allah şəfa versin.